Bugün Azərbaycanda anım günüdür. Bütün Azərbaycan xalqı şəhidlərimizin əziz xatirəsini yad edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz vətən, torpaq uğrunda öz canlarını fəda etdilər. Biz öz şəhidlərimizlə fəxr edirik. Qəhrəman əskər zabitlərimizlə fəxr edirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Biz şəhidlərimizin qanı aldıq. Döyüş meydanında qisasımızı aldıq. Doğma torpaqlarımızı düşmədən azad etdik. Ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. 44 günlük vətən müharibəsi şanlı tariximizdir. Azərbaycan xalqı bütün gücünü səfərbər edib, yumruq kimi birləşərək düşməni doğma torpaqlarımızdan qovdu. Bütün Azərbaycan xalqı birlik, iradə göstərmişdir. Qəhrəman əskər və zabitlərimizin fədakarlığı, qəhrəmanlığı sayəsində bugün biz azad edilmiş torpaqlarda qurub yaradırıq. Şəhərlərimizi, kəndlərimizi bərpa edirik. Və həm şanlı zəfərimizlə fəxr edirik. Eyni zamanda fəxr edirik ki, biz bu torpaqların sahibləri, bu torpaqları yenidən həyata qaytarır. Şəhərlərimizin şərəfinə bu abidə, bu qaya parçası burada Qaraxanbəyli kəndinin yaxınlığında ucaldılıb. Qaraxanbəyli kəndi və digər 5 kənd 2-ci Qarabağ müharibəsinin ilk günündə azad edilmişdir. Qaraxanbəyli, Gərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı, Füzuli rayonunun kəndləri və Cəbrayıl rayonunun kəndləri, Böyük Mərcanlı və Nüzgər kəndi müharibənin ilk günündə azad edilmişdir. İlk şəhidləri biz məhz bax burada, bu yerdə vermişik və bu abidənin yanında düşmənin səngəri yerləşirdi. 5-6 müdafiə xətti mövcud idi bu istiqamətdə və Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu müdafiə xəttini və bundan sonraki müdafiə xəttlərini yarmaq üçün sözün əsl mənasında ölümə gedir. Öz canını fəda edir ki, üç rəngli bayrağımız Şuşada və bütün digər o vaxt işğal altında olan torpaqlarda dalğalansın. Öz canını fəda edirdi ki, Azərbaycan xalqı öz layiqətini bərpa etsin, ədaləti bərpa etsin və xalqımız öz torpaqlarına qayıtsın. Bu istiqamətdən düşmənin birinci müdafiə xəttini yararaq bizim zəfər yürüşümüz başlamışdır. Və 44 gün ərzində Azərbaycan ordusu hər gün irəliyə gedir. Dayanmadan, durmadan, usanmadan hər gün qan tökərək, şəhidlər verərək irəliyə gedirdik. Zəfərə doğru gedirdik. Bir gün belə dayanmadı. Bir gün belə geriyə addım atmadı. Ancaq irəli. Düşməni qova-qova döyüş meydanında tarixi zəfər çaldı. Və 44 gün ərzində 300-ə yaxın şəhər və kənd düşməndən azad edilmişdir və düşmən məcbur olub kapitulyasiya aktını imzalayaraq öz məqlubiyyətini qəbul etdi və o vaxt hələ işğal altında olan torpaqlardan çıxmağa məcbur olmuşdur. Biz xoşbaxt nəsilik ki, bu şərəfli missiya bizim üzərimizə düşür. Xoşbaxt nəsilik ki, biz bu tarixi hadisənin həm şahidləri, həm iştirakçıları və bizdən sonra gələn nəsillər həmişə
bu şanlı tarihle fəxr edəcəkdir. Biz fəxr edirik ki, bu torpağın evladlarıyıq, fəxr edirik ki, döyüş meydanında öz haqqımızı bərpa etdik, düşməni məğlub etdik və bundan sonra biz müzəffər xalq kimi, qalib ölkə kimi əbədi yaşayacağıq. Bugün şəhidlərimizin əziz xatirəsini yad edərək, bir də hər birimiz özünə söz verməlidir, vəd verməlidir, and içməlidir ki, biz müstəqilizmin keşiyində əbədi duracaq. Biz ərazi bütövlüyümüzün keşiyində əbədi duracaq. Qoymayacaq ki, bir də düşmən başını qaldırsın. Qoymayacaq ki, bir də bizim üçün təhdid yaratsın. Əgər bunu görsək, dərhal hərəkətə keçəcək. Əminəm ki, buna ehtiyac olmayacaq. Çünki ölkəmizin artan gücü, o cümlədən hərbi gücü, müstəqilliyimizin, rahat həyatımızın təminatçısıdır, onun qarantıdır. Bir daha şəhidlərimizə rəhmət diləyərək qeyd etməliyəm, bildirməliyəm ki, onların əziz xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır.